Film Qarabağ uğrunda gedən döyüşlərdə şəhid olmuş kapitan Nəcməddin Savalanova həsr olunur. Nəcməddin 1985-ci ilin fevralın 26-sında dünyaya gəldi. O, arzu olunan uşaq idi. Yaş yarımına qədər həm yeridi, həm də danışdı. Heç nədən qorxmurdu, qorxu bilmirdi. Bir dəfə qonşu uşaqları qardaşını döymüşdü, 2 yaş özündən böyük qardaşın. Qaqamı, qaqamı deyə-deyə onların üstünə getdi. Yaş yarımda uşaq qardaşının müdafiəsinə getmişdi. Vətəninin, elinin, obasının, tayının tuşunu qeyrətini çəkirdi. Hərbiyə marağı çox idi. Ataları təzə rəhmətə getmişdi, onda elə bil 5 yaşı vardı. Uşaqlar gedirdi oynamağa, həyətdə oynayırdılar. Mən işimi qutarandan sonra deyirdim, bu nə yaman sakitliydi, bunlar hara gedib? Gəldim bağımın başına. İlahi, gözlərimə inanmadım. Böyük bir çatsı modelini düzəltmişdilər. Onlar nələr düzəltməmişdi, tank modeli, raket modelləri. Baxdım, o zaman gördüyümə inanmadım. Sonra bu sənət seçəndə bildim ki, bu uşaqlıqdan gəlib ona. Körpüydü. Yatandan sonra onu həmişə özümdən asılı olmayaraq belə deyirdim. Laylasında anam mən, belə demiş dönə-dönə, bir anam mən, biri vətən, yadda saxla bunları sən. Oğlum şəhid olandan sonra indi bu şiirin mənasını başa düşürəm ki, ona laylada gəlib vətən sevgisi. Ana laylası ilə gəlib ona vətən sevgisi. Tez-tez yuxusunu qarışdırır. Dururdu qan tərcində. Baxırdı, baxırdı, ağlayırdı. Bala, niyə ağlayırsan? Niyə ağlayırsan, bala? Heç nə demirdi. Yenə də yatırdı. O, fevralın 26-sında anadan olmuşdu. Məlum ermənilər bu Xocalı soyqırımını törətdikdən sonra o, heç vaxt özünə ad günü keçirməzdi. Həmişə deyirdik, Nəcməddin, bəs belə deyirdi, yox, həmin günü minlərlə, yüzlərlə deyir. Atalar, analar uşaqlarını itirib, uşaqlar valideynlərini itirib, hamısı əsir düşüb, mən bu günü heç vaxt deyir, ad günü keçirmərəm, böyüyənə qədər. O hərbiyə o qədər maraqlı idisə onun üçün, əmlərim də hərbiçilər olub, hərbiçilər adicə o hərbinin nəyinisə, ayaqqabını mı, papağını mı, əmlərimin həmişə uğurlayıb, gizlin belə geyinib, güzgünün qabağında belə fəxrlə durub, belə fəxrlə güzləyə baxardı ki, o özü hiss eləyirdi ki, o onun duyğularından nə demək istəyir. Amma onun arzuları böyük idi. O Şuşada, cıdır düzündə gəzmək istəyirdi. O indi bilirəm ki, körpəlikdə gördüyü yuxuların dalıcan getdi. Elə özü böyüdüyücə yuxuları da böyüdü. Gerçək olmaq üçün hər şeydən keçərdi. Bu sənəti seçdi. Dedim, bala, özün istəyirsən, yaxşı get. Məktəbə daxil oldu. O dövrdə onlara ümumili liderimiz Heydər Əliyev həmişə onlara nəzarət eləyirdi. Deyirdim, amma bilirsən, Əliyev bizim üçün nələr eləyir. Hansı dövlətə gedir, gitsin. Oradan bizim məktəb üçün bir yenilik gətirirdi. Mən bilirdim, oğlum vətəni sevməyi onlardan öyrəndi. Ümumili liderimizdən, onun kimi sevdi vətəni.
99-cu ildən Eldar Əliyev adına Naxçıvan Çıxı hərbi liseyinə qəbul olmuşdu. 3 il orada təhsilini aldı. 4 il Heydər Əliyev adına akademiyada təhsilini davam elətdirdi. 7 il hərbi təlim keçdi. Çox maliyyətlər qazanmışdı, çox diplomlar verilmişdi hökumət tərəfindən, Müdafiə Nazirliyi tərəfindən. Sonra Tərtərdə böyük bir hərbi hissə yaradıldı. Nəcməddin kapitan olmağına baxmayaraq, o hərbi hissəyə qərəgərəsi təyin edilmişdir. Hərbi hissəmizin qərəgərəsi idi, rəhmətli kapitan Savalanov. Öz işinin peşəkarı, həvəskarı olan bir insan idi. Ön xəttə yolumuz bircə düşəndə işğal olmuş torpaqlara baxıb, nə qədər ki, o torpaqlar düşmən tapdağı altındadır deyib, mən rahatlıq tapa bilmirəm sözləri hələ də qulağımdadır. O gənc yaşından 31 yaşda hər bir insana nəsib olmur, hər bir insan qərəcə rəis olmaq. O insan vəzifələrə çox vaxtından əvvəl getmişdir. O insan həmişə vətən yanğısı ilə, həmişə bu işğal altında olan torpaqlarımızı geri qaytarmaq amalı ilə o insan döyüşübdür. Təcrübə baxımından, yəni ön xəttə xidmət eləmişdir, o düşmənin hər bir zəif nöqtəsini bilirdi. Düşmən də bilirdi ki, nə vaxtsa biz bu itirdiyimiz torpaqları geri qaytaracaq. 2 il yarım bu insanla bir yerdə oldum. O hər dəfə o cərgənin qabağına çıxanda, hər dəfə nədənsə də bir söhbət düşsə də söhbətin əvvəl də axırda bu vətənə olan məhəbbət və sevgidən danışır. Birinci dəfədən mən o insanı görəndə o insan mənə vətən üçün nə eləmişsən sualını verdi. Ondan sonra məndə bir təsəvvür yarandı ki, deməli bu insan çox vətənpərvər, vətən üçün canından keçməyə hər an hazır olan bir insandır. Xidmətdən kənarda tamam başqa cür insan idi. Xidmətdə dəyəndirəm, tələbkar idi. Yəni əskərlərimizə başa sarıdı ki, kişi kimi qoruyağın torpağımızı, qəhrəmancasına, həmişə sıranın qabağında çatdırırdı. Torpaq bizimdir. Nəcməddin Sağalov mina üzrə mütəxəssis idi. O, hətta biz onu minanın Allahı sayırdıq. Onun əlinə heç vaxtı kitab düşməzdi. Daim oxuyardı, daim fikirlərini təkmilləşdirərdi, gözəl ideyalar verərdi. Mən onu xidmət müddəti ərzində tanımışam. Onu bir cəsur, mərd insan kimi tanımışam. Onunla bundan qabaqçı döyüşlərdə də bir yerdə olmuşuq. Mən o insanla olanda heç vaxt yəni, qorxu bilməmiş. Düşmən onun səsini eşidəndə, onun adını eşidəndə düşmən titrəyirdi. Döyüşlərində verilmiş tapşırığını canla başla yerinə yetirdi və həmin vaxtı düşmən gülləsinə tuş gəldi, yaralandı həmin döyüşdə. O elə bir insan idi ki, bir göz qırpımında düşmənin postunu keçib, düşmənin arxasında yəni özünə yer tuta bilirdi. Mən gənə də İnanmağım gəlmir ki, elə bir insan necə olsun ki, vurursun. Və Afiyyə döyüşlərində qorxmazlığını onun önündə getməyindən hiss elədim. Hətta gözü görünməz bir insan kimi bilirdim mən onun xəttə. Bizə məlumat daxil oldu ki, Nəcməddin Sağalanov yaralanıbdır. Biz dərhal tibb heyəti hadisə yerinə getdik və yerində olaraq, hadisə yerində olaraq biz ona ilkin tibbi yardım göstərdik və onu hospitala təxliyə etdik.
Nəcməddin bir sözlə əvəz olunmaz insanı. Nəcməddin kişi kimi gəldi, kişi kimi döyüşdü, kişi kimi də şəhid oldu. Allah rəhmət eləsin. Həkimlərin səylərinə baxmayaraq cismən bizi tərk etmiş, əbədiyyətə qovuşmuşdu. Bir neçə gün öncə onun yanında oldum. Azərbaycan Respublikasının prezidenti cənab İlham Əliyevin müvafiq sərəncamı idi. Döyüş əməliyyatlarında göstərdiyi şəxsi şücaət, rəşadət, fədakarlığa görə ən yüksək döyüş medalı olan İgidliyə görə medalı ilə təltib olunduğunu bildirdim. Təltif olunmuşdu. Hospitalda müdafiə nadirinin əməkdaşları ona medalı təqdim etmək istəyəndə o imtina eləmişdi ki, sağalım, hərbisinə qaydım, orada təqdim eləyərsiniz. O xalqının qəhrəmanına çevrildi. Qəhrəmanlar doğulmur, olurlar. Həqiqətən o qəhrəman oldu. Ən yüksək məqam olan şəhidlik zirvəsinə ucaldı. Thank you.
Aprel döyüşləri bir də Azərbaycanın qüdrətini göstərdi, ordumuzun gücünü göstərdi. Eşq olsun Azərbaycan ordusuna! Mənə? Nə olasın, Mürəyəm? Aşkım olmadım, atan kimi qahlamam olacaq.